Amerika Birleşmiş Ştatlarının Azərbaycandakı səfiri Richard Morningstar Gəncəyə səfər edib. İlk olaraq şəhər icra hakimiyyəti başçısının müavini ilə görüşən səfir, şəhərin iqtisadi sosial həyatı ilə bağlı əhəmiyyətli danışıqlar apardığını bildirib. Daha sonra Morningstar ötən ayın sonunda Gəncədə saxlanılan Kamil Vətəndaş Maarifləndirmə Mərkəzinin sədri Həsən Hüseynli ilə görüşüb. Hadisələrlə bağlı şəhər səviyyəsində və daha yuxarı instansiyalarla danışıq apardığını deyib. Əlbəttə bu hadisə bizi çox narahat etmişdi və biz bu barədə bəyanat vermişdik. Cənab Hüseynlinin buraxılması yaxşı əlamətdir, yaxşı sevindirici haldır və tədqiqatın yerdə qalan hissəsi də davam etdirilməsi şərti ilə. Və biz bu məsələ ilə bağlı, hadisə ilə bağlı həm Bakıda hükumətin yüksək rütbəli rəsmiləri ilə eyni zamanda burada Gəncədə icra hakiminin müavini ilə də söhbətlər aparmışıq. Onu əlavə eləyə bilərəm ki, dediklərimə cənab Həsən Hüseynli dostumuzdur. Cənab Hüseynli və Kamil Vətəndaş təşkilatı burada gənclərin maariflənməsi üçün xeyli əhəmiyyətli işlər görmüşdür və eyni zamanda təxminən 200 nəfər gəncin Birləşmiş Ştatlarda təhsil almasına köməklik göstərmişdir. Səfir sözü gedən mərkəzdə xaricdə təhsil almış gənclərlə də görüşüb. Aprelin 15-də isə Morningstar Gəncədəki məcburi köçkünlər yaşayan yeni salınmış qəsəbəyə baş çəkəcək.